Allah haqqı bu ümidlə yaşadım. Qayıdarsan, bir də səni görərəm. Söz verirəm, geri dönsən hər gecə, saçlarını öz əlimlə hörərəm. Baxışının ən dibinə inərəm. Mənə görə deyil göyə ucalmaq. Bircə arzum var cəmi, o da ki, gözlərinin qabağında qocalmaq. Göz yaşım döndü yağan yağışlara. Gözüm həsrətdə həmən baxışlara, səni məndən soruşan tanışlara, necə deyim başqasının yanındasan. O gündən həyatım bürünüb qəmə. Xoşbəxt olsaydım, başımı qatardım. Mənə gecələr necəsən demə. Mən yaxşı olsaydım, çoxdan yatardım. Səhərim qaranlıq, gecəm qaranlıq. Ömrümü yarıca dayandırdılar. Sevgi bir yuxudur, yatmaq istədim. Səhər asılmamış oyandırdılar. Xeyrxah bilirsən, yaxşı bilirəm. Ürəyimi açarsan qonağım olsa, səndən bircə dənə xahişim var. Adımı qoyarsan uşağım olsa. Kədəri qovarsan harayla səslə, xəyallar qurarsan hər gün həvəslə, ömrün yarsın sevdiyin kəslə, bölmək istəyəndə bölə bilmərsən. İllərin yaşı var bəlkə gözündə, təsdiq etmisən hərdən özündə, o yaş xatirə təş qalar gözündə, silmək istəyəndə silə bilmərsən. Ürəyin həsrətdən yansın ərisin, qəlbinə yeni bir sevda yersin. Onu unutmaq üçün özgə birisin, sevmək istəyəndə sevə bilmərsən. Məni dərd çəkməyə məcbur edirsən. Sən gedən yollarla hicran qayıdır, bir gün dönəcəksən, hara gedirsən. Onsuz da gedənlər peşman qayıdır. Bilirəm gedirsən, uşaq deyil. Bəhanə ilə məni ovutma daha. Onsuz da gedişin yoracaq səni. Bəhanə uyduruq.